Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vahdahu ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Fe inne astagal hadithi kitabullah. Ve khayral hadiyi hadiyu Muhammedin sallallahu aleyhi ve alihi ve sellem. Ve şerrel umuri muhtesatuhâ. Ve kulle muhtesatin bid'a. Ve kulle bid'atin dalâle. وَكُلَّ ضَلَالَةٍ فِي النَّارِ Kardeşler, elhamdülillah Rabbimize sonsuz şükürler olsun. Bizi buraya cem eyleyen bu mübarek bir yani sürede hakikaten de ki ve Rabbimizin hepsini dilerim ki bunu mübarek eylesin bizim için. Yani Allah subhanahu teala eğer bir meclisi mübarek ederse hakikaten de orada çok bereket olur. Yani necə bilirsiniz ki Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki əgər bir yerdə Allah zikr olunarsa oranı mələklər əhatə eləyər və ora dua eləyər, bağışlama diləyər. Və Rəbbimizdən diləyirəm ki bizim də məclisimiz o məclislərin eləsin ki ora yığışıb mələklər bizim üçün rəhmət diləyən məclislərdən. Və mühüm olan məsələlərdir, həqiqətən çox mühüm. Hər birimiz üçün yəni bu xuşu barəsi yani çok mühim meseledir. Yani, necə ki artık yani qabaqçı derslerimizde götürdük. Yani insan namazdan kazanır neyi? O yani orada olduğunu yani necə faiz isen yani ki onu kazanır. Ve həmçinin de ki necə bilirsiniz ki bu insanın yani namazdan uzaqlaşması yani cəsəd olarak orada olması ama qəlbən orada olmaması bu kimdir en büyük sebebi olan sözsüz şeytan. Şeytanın vəsvəsəsi. Ama bu o demek değil ki, biz onun vəsvəsəsinə uymalıyıq. Veyahut da ki, şeytanın oyun oyuncağı olmalıyıq. Yani özümüzü ne eləməliyik? Maksimum dərəcədə islah eləməliyik, çalışmalıyıq. Elə bu günlərim Allah'ın izniyle yani vesveseden yani namazda olan vesvese ve hemsindeki onun hükmünden yani insanın yani tamamıyla namazını batıl edir veyahut da yok Allah'ın izniyle hem Allah Resulü'nden sallallahu aleyhi ve sellem'den hadisleri sahih hemsindeki bazı alimlerin kovullarını yani sözlerini çalışacağız ki sastıraq. İlk olarak arkadaşlar الوسوسة في الصلاة يدل على عدم كمال إيمان. Şeyh burada qeyd edir ki, namazda olan vəsvəsə, yəni namaz qılanın imanının kamil olmamağına dalalet edir. Yəni ədəmi kəmal, yəni kamil olmamağına dalalet edir. Və həmçində ki, o, yəni qul, qulun Allah'ın tam şəkildə əzəmətliyini dərk eləməməyinə dalalet edir. Əgər insan əgərlərim həqiqi mənada Allah'ın əzəmətliyini dərk eləyərək o durarsa namaza, o halda yəni vəsvəsəyə düşməz Allah'ın izni ilə. Və həmçində ki, və ədəmil ihsənil kəmili fissalə. İhsan da bir üstə nədir? Allah Rasulunun hədisdə yəni zikirlədi, indi gələcək Allah'ın izində. Və onun kamil ihsan yani sahibi olmağına davet edir. Kamil olmamağına. Fe innel ihsane fi's sala hakikaten yani ihsan nedir namazda? Yani hakikaten ihsan namazda huwa en yusalli'l musalli ka'ennehu yarallah. Namaz kılan namazını kılır sanki Allah subhanahu ve taala'nı gören kimi. Fe illem yekun yarahu fe innehu yarahu. Ve yahtına kireşir ki yani o Allah'ı görmez, görebilmese de yani onu belə dərk edə bilmir. Ama nəyə fikirləşir ki Allah subhanahu wa ta'ala onu görür. Kəmə qalə nəbi sallallahu aleyhi ve sellem xinəmə sələhu Cibril aleyhisselam. Necə ki Allah Resulü sallallahu aleyhi ve sellem dedi ona, ondan Cibril aleyhisselam soruşanda. Bu da ki uzun hədisdir necə bilirsiniz ki yani iman kitabı, Buxarədə iman kitabında gəlir. Bəb yani Cibril aleyhisselam Peygamber sallallahu aleyhi ve sellem iman, İslam, ihsan hakkında soruşanda ve həmçinin Müslimdə də gəlir hədis. Allah Resulü sallallahu aleyhi ve sellem nə deyir? Yaquluhu. Cibril aleyhisselam soruşur ona cevap verir. Cibril aleyhisselam ondan soruşur. Yaquluhu.
Ve akhbirni anil ihsan. Din mana dil ihsan hakkında haber ver. Fekale. Yani Allah Resulü sallallahu aleyhi ve sellem dedi. En te'budallaha keenneke terahu. Sen dir Allah'a ibadet edilsen sanki onu gören kimi. Fe illem tekun terahu fe innehu yarake. Eğer değil bu sana nasip değilse yani bunu yani özünde edebilirsen onu da bil ki Allah subhanahu ve teala seni görür. Ama o ki kaldı. Ve emel hukmul vesavisi fis sala. Ama o ki kaldı namazda olan vesvesenin hükmüne. Şeyhül İslam İbn Teymi Rahimullah'tan soruşulur bu mesele hakkında. Yani Şeyh fakat suyla Şeyhül İslam İbn Teymi Rahimullah Teala ammen yahsulu lehul hudura fis sala taraten ve yahsul lehul vasfati taraten. Yani soruşulur ki şeyhten bir de görürsen bir defa olur ki ben namazlıyam. Bir de görürsen bir olur ki yani namazda değilim. Veyahut da ne gelir gelir. فَمَا الَّذ۪ي يَسْتَع۪ينُ بِه۪ي عَلَى دَوَامِ الْحُضُورِ فِي الصَّلَاةِ Yani bu dir فَهَلْ تَكُونُ تِلْكَ الْوَسَابِسِ مُبْتَلَةً لِلصَّلَاةِ Ve sonra dir yani bu devamlı olarsa vesveseler ve sonra mesela şeyhden soruşur bu dir vesvese namazı batıl edilir yoksa yok veyahut da ki اَوْ مُقَصْرٌ لَهَا اَمْ لَا veyahut da ki onun ne yani kısaldırsa yani əzrini sözsüz ki. Ve fi kavli Umar ve həmçindəki burada sual verilir, soruşur Ömer radiyallahu hakkında. Bu Ömer radiyallahu anh'ın qovulu qabaqda inşallah açıqlanacaqdır. Necə bilirsiniz, bir gün Ömer radiyallahu anh namaz qılır ve deyir ki, bütün artıq nəyi namazda olarkən ordunu yer ve yer elədim hamısının. Nə, hansını hara qoyacağım, nəyi qoyacağım. Bu da ki, sözsüz ki, cihatda olubdur. Bu yani ki, adi bir namaz kimi deyil. Onlar əslən qorxu namazı qılırlardı. Yani bu izazəli idi. İndi Allah'ın izniyle o tam şəkildə açıqlama gələcək qabaqda. Sonra, ve fi qavli Umar, inni ləucəhizu ceyşi və ənə fi s-salə. Həl kənə zəlikə yüşxiluhu ən həlihi fi cəmiyyətihi əvlə. Fəsəm içində Ömer radiyallahu anh məsələsini soruşurlar şeyhdən, Şeyh İbn Teymiyyə rəhməhullah'dan. Necə ki o namazda olarkən öz ordunu artıq hazırlar tam şəkildə. O özü deyir bunu. Bu deyir onu deyir. Yəni bu onu yəni necə bu onu məşğul edirdi o namazda olarkən yoxsa yox bunu soruşurlar. Fəcəbə elhamdülillahi rəbbil aləmin. Şeyh yani cevap verir İbn Teymiyyə rahmetullah. El vasvase la yubtulu salate iza kana qalilan bi ittifaq ahli ilm. Dir ilm ahlinin ittifaqı ile yani ilm ahli demek yani alimlerin ittifaqı ile vasvese namazı batıl eləmir. Əgər derim az olarsa. Bu əksinə də odur ki, əgər derim çox olarsa namazı batıl edir belə. Yani insan girdi namazda bilmədi, namazdadır, hardadır heç bilmədi heç nə. Yani bu ola bilsin ki batır eləsin. Necə ki, bəzi alimlərdir. Yəni, ümumi olaraq odur ki, batır eləmir. Amma nə? Necə ki, şeyh bura deyil. Amma savabını naqisləşdirir və yaxud da ki, savab baxımından heç bir şey əldə eləmir. Bəliyən qusul əcr. Deyir, amma əcrini naqisləşdirir, azaldır. Kəmə qalə İbn Abbas radiyallahu anhümə. Necə ki, deyir, İbn Abbas radiyallahu anhümə, Allah subhanahu olan kişisindən razı olsun, dedi. لَيْسَ لَكَ مِنْ صَلَاتِكَ اِلَّا مَا عَقَلْتَ مِنْهَا Deyir, sənə deyir, namazdan bir şey yoxdur yani. Bir şey çatmır. Yalnız nə çatır? Yani sən onu yani dərk elədiyini. Yani onun içində olanda dərk elədiyin şeylər sənə çatır yalnız. Yani elə bir namazdasan və dərk elədiyin namazdasan, əlhəmdə. Allah subhanın qarşısındasan. Amma artıq nə qədər ki, nəfsinlə danışsan və qəlbin cəzir orada burada fikirlər, bu ondan heç nə qazanmasan. Yəni o elə getdi. Amma nə dərəcə ki, yəni namazdasan onu qazanırsan. Sunan kitablarında gəlir Allah Rasul sallallahu əleyhi və səlləmdən ennahu qala. Allah Rasul sallallahu əleyhi və səlləm deyir: "İnnal abdə layansarifu min salatihi və lam yuktab lahu minha illa nisfuhu." إلا ثلثه إلا ربعه إلا خمسه إلا سدسه إلا سبعه إلا ثمنه إلا ثمنها إلا تسعها إلا عشرها
Bəli, bu hədisdəki Şeyx Albani rəhməhullah Həsən sahibdir. Deməli, Allah Rasulü sallallahu əleyhi və səlləm deyir ki, qul deyir namazdan artıq namazı qutarıb yanı gedəndə ona deyir namazına nə yazılır? Ona deyir ola bilsin ki ondan yarısı yazılır. Ola bilsin ki ondan 3/3 biri yazılır. Ola bilsin ki 4/4 biri yazılır. Ola bilsin 5/5 biri yazılır. Ola bilsin 6/6 biri, ola bilsin 7/7 biri, ola bilsin 8/8 biri, 9/9 biri və yaxud da ki 10/10 biri yazılır. Yəni insan namazdan çıxdı artıq. Düzdürmü? Ola bilsin yarısı yazılır namazın. Ola bilsin yəni 3/3, 4/4 və 10/10 birinə kimi sayılır. Bu hədisi də necə dedik? Şeyx Əbu Davud da gəlir. Və Şeyx Albani rəhməhullah bəzi Həsən sahibdir. Yəni bu nədir qardaşlar? Bu ona dəlalət edir ki, insanın yanı namazda olmağına. Baxır, yarı namazda oldun, yarısı yazıldı. 3/3 biri oldun, 3/3 biri yazıldı. 10/10 birini oldun, 10/10 biri yazıldı insana. Biz axı gözləyirik. Bu da hardandır? Vəsvəsələrdəndir. Və sonra isə qardaşlar, həmçində bu da Allah Rasulundan sallallahu əleyhi və səlləm gəlir. Ənnəhu qalə. Əvvəl mə yuhasəbu aleyhil abdu min əməli əssalə. İlk olaraq, birinci olaraq qul soruşulacağı şey, qiyamət günü hesaba çəkiləcək şey nə olacaq? Namaz. Fəin əkmələhə, əgər rəmdə o deyə kamil olarsa, əlhəmdülillah, kamildir. Və illə qilə, unzuru həlləhu min tətəvvü'. Əgər rəm deyir, kamil olmazsa, onda deyərlər ki, baxın onun nafilə ibadətlərinə. Yəni, fərzdən qeyri elədiyi ibadətlərinə. Və əgərlərim buna baxılar və bunlar olarsa, onda nə olar? Onun fərzlərinin yerini bu nafilə elədiyi ibadətlər doldurar. Və sonra isə elə belə də başqa əməllərə baxılar. Bismillah. Bəli, bunu da ki, qardaşlar, bu hədis də elə yadından siz işirləm. Şeyx Albani rəhməhullah Əbu Davudun səhi sahibdir. Əbu Davudda. Şeyx Albani səhi Əbu Davudda səhiləşdirib də orada. Və ümumiyyətlə, qardaşlar, bu yəni insan nətər olur ki, vəsvəsəyə düşür və yaxud da elə bil ki yəni özünü məşğul edir. Bu onun yəni sevdiyi şeylərə yönəlməsindəndir. Sonra burada bu hədis də yadımdan çıxdı. Bunu da zikr eləyə Allahın izni ilə. Amma vəsvəsəyə qalanda çox vaxt fəqət qalır. Və bəzi alimlər amma deyir ki, bunu, yəni əgərlərim tamamilə insan vəsvəsəyə düşərsə, yəni insan neynir, namazını qaytarır. Amma bu cümhur deyil. Cümhur o üzərdədir ki, qardaşlar, namaz qayıtmır. Yəni, həm namaz sayılır, amma nə bir dənə elə böyük ki, sanki necə ki, qabaqçı dərslərimizə dedik, bir dənə belə qalışqa qoyulur ola, belə ki, yəni sən fərzi üzərindən düşdü, fərzliyi. Amma biz gözlədiyimiz ki, ondan nələr qazanacaq qiyamət günü, onların heç biri bizdə olmayacaqdır. Deməli, hədis gəlir, Səhih Buxari, Fi Səhihayn, ən Əbi Hüreyrə radiyallahu anhu, ənnə Nəbiyyə s.ə.v. qalə, Allah Rasulü s.ə.v. deyir, İzə əzzənəl müəzzinu, ədbərə şeytanu, və ləhu, duratun hatta la yasma'a ta'zina fa iza qada ta'zina aqbala. Deməli qardaşlar, şeytan əgərlərim, daha doğrusu müəzzin, yəni azan verən namaz üçün azan verilərsə, artıq azan verilən kimi şeytan necə olur? Yəni bu hədisdə gələn tərcümə edirəm da, yəni nədir? Çünki elə şeydir ki, ola bilsin bizim ruhumuza görə yaxşı şeydir, o baxımdan deyirəm. Namaz üçün azan veriləndə şeytan bərkdən yel buraxaraq qaçır.
çox bərk, yəni yel buraxaraq qaçır, azanı eşitdi, qaçır. Nəyə görə? Hətta bu çağrını yəni eşitməsin deyə. Azan qutarandan sonra isə geri qayıdır. Sonra Fəidə fubbiva bis-salati ədbara. Sonra isə qaraşla nə edir? Fəidə qadə tədin. Sonra iqamə veriləndə yenə həmin şey. Qaçar və iqamə qutarandan sonra yenə də qayıdar. Sonra nə edir? Sonra artıq o qalır kimlə? Yəni artıq beynəl mər'i və nəfsihi fəyəqulu. O insanla, namaz qılanla onun arasında qalır. Və başlayır ona nə edir? Uzkur kədə. Deyir, bu şeyi xatırlat. Namazda deyir. Uzkur kədə. Limə ələm yəkun yəzkuru. Deyir, o deyir, yəni yadına düşmədiyi şeyləri ona yada salır. Başlayır yəni ona o şeylər yada salmağa. Namazın içində. Hətta yəzallər rəculu lə yədri kəm sallə. Hətta deyir, kişi deyir və yaxud da namaz qılan bilmir nə qıldı, neçə rükət qıldı, necə qıldı, heç bilmir. Yalnız nə edir? Nəfsi ilə danışır və yaxud şeytanla. Hə, bu filan şey buradan getdi, və həmən şey buradan gəldi. Hə, o şey, bu filan kəsi yadına çıxmışdı o şey. Hamısını həll eləyir. Sonra belə. Və Allah Rəsulü sallallahu əleyhi və səlləm nə deyir buna görə qardaşlar? Fəizə vəcədə əhədukum zəlikə fəliyəscud səcdətəyni qabl ən yusəllimə. Əgər biriniz bu hala düşərsə, onda namaz, yəni salam vermədən iki səcdə eləsin. Bəli, iki səcdə eləsin. Bu hədis də Buxarıda gəlir və Müslimdə gəlir. Əslində Allah Rəsulu yəni burada baxsanız yəni azdan çoxu fərqləndirmədi. Yəni elə vəsvəsə elə deyildi, vəsvəsə olaraq da belə getdi. Yəni bu deyilmədi, az vəsvəsə və ya çox olsa. Yəni insan nə etməlidir? Əslində yəni çalışmalıyıq ki, tamamilə yəni o vəsvəsə düşməyə Allahın izni ilə. Bunun üçün də insan baxmalıdır ki, öz nəfsini nə ilə yəni məşğul eləyir namazdan qabaq. Namazdan sonra. Necə ki yəni alimlər deyir, İnsan deyir, gününü necə qarşılayarsa, eləcə gününü keçirirlər. Sən gününü Allahın zikri ilə, Allahın ibadəti ilə, Quran oxumaqla keçirsən, inşallah elə o gününü Allahın zikri ilə keçirirlərsən. Və yaxud da yatmaq. İnsan necə yatarsa, elə də qalxar. İnsan ya günahlar içində, televizor qabağında, seriallar və s. axır. Və bununla da biz nə istəyirik ki, nəsə olsun bizdə namazda, olası bir şey deyil. Bizdə yəni insan özünü, öz üzərində işləməlidir. Namazda yox, namazdan qabaq. Yatanda müəyyən zikirlər var. Neçə Allah Rəsulunun sallallahu əleyhi və səlləm varid olunub. Duranda gecə durmaq, Allahdan istəmək bunu. Bu elə belə deyil. Baxın qardaşlar. Baxın görün, yəni nə deyilir sələflərdən birinə. Və o nə cavab verir? Fəqalu لعامر ابن عبد القيس عامر ابن عبد القيس dedilər اتحدث نفسك بشيء في الصلاه desən deyir nəfsini deyir bir şeylərlə deyir danışdırırsanmı yəni danışsanmı nəfsi ilə namazda bir şeylə məşğul eləsənmi namazda faqala aw şey nahab ilay min as-salah uhaddith bihi nafsi Namazdan deyir, daha deyir, sevimli şey var mı mənə ki, deyir, mən onunla özüm məşğul edeyim namazda. Yəni, bir şey var mı, elə bir şey ki, mənə, yəni deyəsiz ki, namazdan, yəni şeyh bu deyir, mən onunla özüm məşğul edeyim namazda, onunla danışım. Qalu, ona dedilər, İnnə lənuhəddiyyət ənfusinə fissalə. Deyir, biz deyir, öz nəfsimizdən deyir, namazda danışırıq. Fəqalə, əbil cənnəti vəlhur, Deyir, cənnət haqqında və orada olan hurilər haqqında danışsız yəni belə. Yəni o barədə fikirləşsiz yəni öz nəfsinizdə. Və nəhvü zəlik, yəni buna oxşar şeylərlə. Fəqalu lə, xeyr. Və ləkin bi əhlinə və əmvəlinə. Lakin amma öz əhlimiz haqqında və malımız haqqında. Yəni mal, dövlət verir. Necə ki, indi baş verir bizdə hamımıza və hələnsinə. Burada nə deyir? Deyir, sizdən
mən mənim halım müxtəlifdir. Fəqalə, liənnə tuxtəliful əsinnətə fiyyə əhəbbə iləyi və əmsəlu həzə mütəəddib. Şeyx deyir ki, burada yani mənimlə sizin arada aranızda yani fərq var. Siz ey minan. Yani şeyx burada görürsünüz başta ne dedi? Mənim deyir, mənə deyir daha deyir sevimli bir şey var mı ki namazdan onun barədə danışım. Yani dünya tərəfindən. Və nə fi salə və mən namazlıyam. Və amma mənimlə sizin aranızda fərq nədir? Odur ki, siz yani yolları, sizin yolunuzla mənim yolum fərqlənir. Siz üçün elə bil ki, namazın içində olarkən, deməli, namazdan daha sevimlidir o danışdığınız şeylər. Buradakı nədir? Həqiqətən, qardaşlar, yani buna olsun ki, biz diqqət yetirmirdik. Yani əslində, belə şeylərə diqqət yetirsək ki, yani bizə namazdan daha sevimli nədir ki, onunla biz özümüzü məşğul edək və Allah subhanahu taala ilə üzbəyüz durarkən. Yani onun qarşısında, onun hüzurunda durarkən. Burada ki, qardaşlar, insana iki şey kömək eləyə bilər. Birinci odur ki, insan, yani qul, İctihad eləməlidir. Yani namazda nə deyir və nə eləyir onu dərk eləməkdir. Mütləq. Bütün feyirləri və dediyi sözləri. Başlamırsan Fatihədən, Fatihədən qabaqdan. Onun hamısını onunla bərabər olmalısın. Və həmizə feyirlərdir. Düzdürmü? Getdin rukiyə. Kimin qarşısında getdin? Ruku nədir? Nə aləmətidir? Qalxdın, getdin səcdiyə bunlar hamısı. Nə eləməlisən? Bunlar hamısına bir tədəbbür eləməlisən. Və həmçindəki oxuduğun Quran ayətlərini və elədiyin zikirlər və dualar hamısını nə eləməlisən? Yəni dərk eləməlisən, tədəbbür eləməlisən, fikirləşməlisən onlar barəsində. Ona görə ki, bu qardaşlar nədir? Bu artıq sən Allah subhanahu taalanın qarşısındasan. Əks halda qarşısında durmursan, o fikrin başqa yerdir. Adi bir şəxsdən, yəni biz elə bilmərik onu. Təsəllə insanla danışsan, düzdürmü? Və yaxud da o səni danışdırır, sən elə belə getmirsən ki, orta belə fikirə, düzdürmü? O heç fikirləşmirsən. Bir də sən, nə dedin qardaş, nə idi məsələn? İnsan deyirsən, mənə ələ salsan, düzdürmü? O ki, qaldı hər bir şeyin xaliqinin, hər bir şeyin yaradanın qarşısında biz belə olaq. Halımız budur. Və ona görə də ki, Allah Rasulu sallallahu aleyhi ve sellem və sözsüz ki, yəni ilk olaraq ondan qabaq nə deyim? Yəni insanın imanı necə yəni qalxır? Bu daha doğrusu bu səbəblərdən yəni xuşulu olmağının onun imanının artmasındandır. Yəni imanının nə dərəcə olmasındandır. Bu böyük yəni səbəblərdəndir, qardaşlar, yəni xuşunun olması. Buna görə nə etməlidir? Allah subhanahu taalənin ad və sifətlərini öyrənməlidir. Yəni elmini artırmalıdır. Bir dənə mövzudan aralı bu elmə görə, yəni daha doğrusu elə buna da aiddir əslində. Məsələn, Allahım, yadıma düşür, burası belə adam şey olur. Ömər radiyallahu anhu başlayır ağlamağa bir gün axırıncı ayət inəndə. Əliyom əkmət ləhum din atın. Bugün sizin dininizi kamil etdim və nimət olaraq sizə İslam dinini verdim. Ağlayır. Ondan soruşur, niyə görə ağlayırsan? Deyir, büyünə kimi deyir, ayətlər enirdi, biz örgənirdik və artırırdıq. Büyündən sonra deyir, artıq deyir, nə, necə olacaq? Naqislənməyə gedəcəyik. Və ağlayır. Bu Ömər radiyallahu anh idi. Bu nə ədalət edir, qardaşlar? Yəni, insan yəni, əgər artırırsa və artır. Artırmırsa azalır. Yəni budur da din, elhamdülillah, bugündən biz də başlasaq belə, hətta belə ən az yaşımız olsa da, belə 15 yaşımız olsa, 10 yaşımız olsa, ömrümüzün axırına kimi öyrənsək də, yenə də bitməz bu dini elmlər yəni. Biz hər gün nə etməli, çalışmalıyıq artırmağa.
artırır. Bu belə də Allahın izni imanımız artacaq və helənsik də ki və namazda olacağıq. Namazda olarkən bazarda və yaxud da başqa-başqa yerlərdə olmayacağıq. Bu Ömər radiyallahu anh halı idi, Sübhanallah, ağlayırdı. Gör bizim halımız necə olar. Allah Resulü sallallahu aleyhi ve sellem deyir, yəqulu, hubbibəli, hubbibə iləyyə min dünyəkum. Sizin deyir, dünyanızdan mənə sevdirildi. Nə? Ənnisə, qadınlar, vəttayib və gözəl qoxu. Və cu'ulət qurratu ayni fissalə. Və namaz isə mənim gözümün nuru oldu. Və başqa isə hədisdə Allah Rəsul sallallahu əleyhi və səlləm deyir Bilala: "Ərihnə ya Bilal bis-salə." Deyir bizi namazla rahatlaşdır. Və demədi ki bizi namazdan rahatlaşdır. Namazla rahatlaşdır. Ya namaza iqama ver, azan ver, biz namaza başlayaq rahatlaşaq. Amma indi bizdə əksəriyyətimiz halı nətərdir? Namazı qılıq sanki elə böyük ki, bilgis götürüldü. Yəni belə də, elə ki, namazdan sonra rahatlaşırsın. Əslində, insan namazda rahatlıq tapır. Həqiqətən, insanın qəlbində Allah subhanahu wa ta'aləni tanımağı artarsa və ona qarşı məhəbbəti, qorxusu və dində ixlaslı olması və həmçindəki Allah tərəfindən və Allah Rəsulü sallallahu əleyhi və səlləm yəni bizə xəbər verdiyi xəbərləri təsdiqləmək artarsa, o halda onun imanı artar. Və həmçinindəki o necə olar? Yəni namazda xuşu bərpa olar. Bəli. Bəli, qardaşlar, burada bəzi alimlər deyir ki, yəni şeytanın yəni nəyi? Bir şeytanın və qayəsi nədir? İnsana yəni vəsvəsə vermək. Və bu dinlərdən olan yəni şeytan o necə olur? İnsana yəni daxil olur və yaxud insanı idarə eləyir, insanda vəsvəsə artdıqca. İnsanda vəsvəsə artdıqca şeytan daha da çox elə bir sən insanı idarə eləyir. Amma insandan olan şeytanlar isə necə olur ki, məsələsin onlarda artır bu şeylər? Yalanla. Yəni onları artıq necə? Yəni yalan üstələyir. Yalan artdıqca sanki elə bir ki, insandan olan şeytana çevrilirlər. Yəni, bu alimlərin qovludur. Və bu da ki, vəsvəsə kim yəni, həqqi yəni Allah subhanahu wa ta'aliyə yönələrsə, Allah subhanahu onu qoruyar. Nə ilə? Zikirlə. Və o zikirsiz yəni mümkün deyil ki, insan yəni o şeytanın vəsvəsəsindən qorunsun. Və necə bilirsiniz ki, o möhlət verilmişlərdəndir. Və Allah Subhanahu Taala da Quran-ı Kərimdə bizə bildirir, yəni Nisa surəsinin Əl-Əyə 76-cı ayəsi: "İnnə keydə şeytani kənə daifə." Həqiqətən şeytanın yəni hilələri zəifdir. Zəif idi. Və necə ki, insan nə qədər ki, qəlbi ilə Allah subhanahu wa ta'aliyə yönələr, düzdürmü? Və burada nə olar? Burada cə minəl vasfəsi umurun uxra. Sən yönəlirsən qəlbinlə Allah subhanahu wa ta'aliyə, gəlir başqa vəsvəsələr. Bir şey tərk eləyirsən, başqa şeylə gəlir sənə yaxınlaşır. Düzdürmü? Fə innə şeytan bi mənziləti qatid tariq. Şeytan nə yerindədir? Sanki yol kəsənin bir yerindədir. Sən gedirsən belə, nəsə qabaq daha çox elə şey baş verir də, kərvanla. Düzdürmü? Quldurlar nə edirlərdi? Kərvanın qabağını kəsirdi. Və nə var? Alırdı əlindən.
Bu da burada şeyh deyir ki, bu alimlerin kovulunu zikrilerek, bu şeytan o quldurların, yol çekenlerin, kesenlerin yerindedir. Sen istesen xeyir iş görmeye, o senin yolunu kesir. Başka-başka yerlerden sana vəsvəsə verir. Kullama arada al-abd yasiru ila Allah Taala arada qat'u at-tariq alayhi. Yani insan kul ne kadar ki neçə cəhd atsa ki Allah Subhanahu ve Taala yaxınlaşsın, o nə edir? Onun yolunu kəsir. Ve ona göre de bazı selefler böyle deyirlerdi. Ve lihâza qîlâ li ba'di selef. Daha doğrusu bazı seleflere böyle dediler. İnnel yehûde ve nasara yekûlûne. Hakikaten deyir Yahudiler ve Nasraniler deyirler. La nuvesfisu fekâle. Deyir ki onlar deyir ki bize deyir hiçbir vesvese deyir verilmir. Yani Yahudiler Nasraniler deyir ki bize hiçbir vesvese gelmir. Ve ona dediler, saddaku, bəli, doğru dediler. Ve mə yəsnəu şeytanu bil beytil xarab. Deyir, şeytan deyir, yani xaraba kalmış evde neyin edecek ki? Necə ki bu misalı belə nəsər oğru elə bilir ki, boş evə nəyə daha girsin ki, düz değil mi? Bu da belə, şeytan deyir, yani xaraba kalmış evde şeytanın ne işi var ki? Yani belə cevap verirlər. Biz de necə ki, kardeşler, inşallah Allah'ın izniyle bunu da zikirləyək. Ama o ki, kaldı. وَأَمَّا مَا رُوِيَ عَنْ عُمَرِ اِبْنِ الْخَطَّابِ رَضِيَ اللّٰهُ مِنْ قَوْلِهِ اِنِّي لَوْجَهِّزُ جَيْسِ وَاَنَا فِي الصَّلَةِ Mən deyir, öz deyir ordumu toplayıram və yaxud da idare edirəm, artıq da beş, mən namazda olarkən. وَذَلِكَ وذلك لأن عمر كان مأمورا بالجهاد وهو أمير المؤمنين. Bu da ki qardaşlar necə idi? Yani Ömer radiyallahu artık cihatla əmr olunmuş idi. Cihatda idi. Həmçindəki möminlərin əmri idi. Fəhuvə əmirul cihad. Və həmçindəki fikir verin cihatda da əmir idi. Əmir olunmuş idi cihada, möminlərin əmri və üstəlik də cihadda da əmri idi. Fəsara bitəlikə min ba'dil vücuhi bimənziləti musalli illəzi yusalli salatil xovfi hələ məaniyyətül ədvi. İmmə hələl qitali və imma qeyri hələl qitali. Fəhu məmurun bil salə və məmurun bil cihad. Bu da ki, qalaşlar nədir? Necə biliriz ki, cihadda artıq döyüşdə qorxu namazı var. Qorxu namazında yani ki, bunlar olubdur. Bu qorxu namazı yani döyüş gedə-gedə. Təsəllisi döyüş gedir ve orada namaz qılınır. O insanların halı adi bir halla eyni deyil. Yani əslən yani onlar yani ki, başqa cürə namaz qılınır. İndi biz ondan danışmırıq. Çünki məsələdən uzaqlaşmayaq. Yani o adi bir halla, bizim halımızla adi bir halla və döyüşdə olan halın eyni deyil halı. Əlbəttə ki, o onu məşğul edirdi. Məsələn, ölüm, diri qalmaq və həmçində ki, üstəlik də ki, insanların məsuliyyəti boynunda idi. Əmir idi. Bəli, onun da ki, üzərində fəaləyhən yüəddil vacibinə bi həsəb imkanı və onun da üzərində idi ki, nə imkaniyyət dairəsində onları yəni idarə eləsin. وقد قال تعالى والله سبحانه وتعالى deyir يا أيها الذين آمنوا إذا لقيتم فئة فاثبتوا واذكروا الله كثيرا لعلكم تفلحون. Allah سبحانه وتعالى eydir iman gətirənlər, bir dəstə ilə üz-üzə gəldikdə möhkəm olun və Allahı çox yada Allahı çoxlu yada salın ki nizat tapasınız. Buradaki qardaşlar yani bəziləri gətirirlər və deyirlər ki və görürsən Ömər radiyallahu namazda artıq ne inirdi? Ordunu idarə edirdi. Bu o deməkdir ki belə qardaş, o Ömər radiyallahu halı bizim halımızdan deyil. Bir deyil. Cihad halı ilə adi hal birdir. Əlbəttə ki yox.
Ve necə şeylə elhamdülillah əgər ərim kimsə kimdəsə yəni onda nəsə naqislik olubsa da namazda da yəni fikri yayılıbsa nə bunu artıq həqiqi səbəblər var idi. Amma bizim halımız o haldan bir deyil qardaşlar. Yəni qardaşlar bax burada elhamdülillah Rəbbimizə sonsuz şükürlər olsun. Ümid edirəm ki nəsə fayda oldu. Və Allah Subhanahu bizi eşidib faydalananlardan eləsin. Bu da qardaşlar bax şeytan heç də yanı dayanmır. Bəzi alimlərin soruşur ki, şeytan yatır, nə edir? Yatsı istirahat eləyərdik məsələn belə. Yəni, o demək deyil, yəni yatmamaq tamamilə və bu Allah Subhanahu taala onun sifətlərindəndir. Amma o deməkdir ki, bu dayanmır. Daim yəni iş başındadır. Biz də nə etməliyik? Allahın izni daim işləməliyik öz üzərimizdə. Yəni elimizi artırmalıyıq. Biz artırdıqca, iman artdıqca onun vəsvəsəsi də ki, azalacaqdır və uzaqlaşacağıq biz ondan. Yox, azaldıqca, iman azaldıqca o da daxil olacaqdır bizə vəsvəsələri ilə. Allah Subhanahu bizə istifadəni eləsin. Rəbbim hər birimizi rəhm eləsin. Allah müvəffəq eləsin. Müvəffəqiyyət Rəbbimizdəndir və Allah Subhanahu taala bizi irəlilədikdən sonra geriləməkdən qorusun. Və haqqı haqq kimi başa düşüb ona tabe olan qullarını eləsin. Və batili də ki, batil kimi görüb ondan çəkinən qullarını eləsin. Subhanakallahumma bihamdik, əşhədu an la ilaha illa ent, əstəğfiruka və ətubu ileyk.